Astara rayonu ərazisində Hirkan Milli Parkında baş vermiş yanğın söndürülüb. Bu barədə Fövqəladə Hallar Nazirliyindən reala məlumat verildi. Ərazidə relyefin mürəkkəbliyi yanğının söndürülməsi işlərinə ciddi maneələr törədirdi. Qeyd edim ki, yanğının söndürülməsi işlərinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin, Xüsusi Riskli Xilas Etmə Xidmətinin, Mülki Müdafiə Qoşunlarının, Cənub Regional Mərkəzinin canlı qüvvəsi və texnikası, aviasiya dəstəsinin bir ədəd B-200 amfibiya tipli təyyarəsi, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin qüvvələri cəlb olunmuşdu. Qeyd edək ki, Hirkan Milli Parkındakı yanğın yanvarın 14-də başlamışdı.